maraqlı bir mövzuya toxunmuşuq. İçi mən qarışıq, bir çox qadınların yaralı yeridir. Həm işləmək, həm də ailəni, uşaqları, həyat yoldaşını sözün yaxşı mənasında nəzarətdə saxlamaq. Ətraf mühitin münasibəti analara fərqli dəyişir. Çünki qabaq işləyən qadınlara pis baxırdılar. Yəni, deyirdilər ki, bu işləyir, niyə görə işləmək lazımdır? Evdə otursun, ev işlərində məşğul olsun. Ona görə də işləyən qadınlara biraz fərqli cür yanaşma idi. Qadınlar da ona görə çalışırlar, öz qadınlığı da, xanımlığını da yaddan çıxartsın. Göstərsinlər ki, onlar da hamı kimi çalışırlar. Ona görə çox kişi stilli bir ünsiyyət aparırdılar. Lakin indiki zamanda həm hökumətin yanaşması ki, qadınlar həm işləyə bilərlər, həm vaxtı uşaqlara sərf edə bilərlər, həm də ki, bir yaş yarıma qədər daha tez gedə bilərlər, həm də ki, ətraf mühitin başa düşməsi ki, qadın da, işləyən qadın da çox böyük bir gücdür. Artıq hamısını qadının özünün də xanım kimi hiss etməyini və normal şəkildə, şəraitdə işləməyə əlbət ki, ömür boyu bütün analar uşaqların barəsində narahatdırlar. Mən 100% əminəm ki, mənim valideynlərim də hər də mənə görə çox narahatdırlar. Lakin bunu demək istəyərdim ki, statistika məlumatlarına görə işləyən qadınların uşaqları daha tez iş dünyasına girirlər, daha rahat girirlər və bu da onlara xoş bir xəbər. Yəni, rahat olurlar, bəli, amma biraz fikirləşəndə ki, mənim uşağım digərlərdən biraz fərqli olacaq və daha tez o işgüzar həyatına girə biləcək. Bu yəqin olar ki, uşaq xəstələnir və ona görə artıq məzuniyyət götürməli olur. Bəzən olur ki, ana özü işdə oturarkən ailəsini işə gətirir. Yəni, bu o deməkdir ki, o telefonla daimi danışır ailəsi ilə bağlı. Evdə olan narahatçılıq emosiyaları gətirir işə özündən bilirdi və əlbəttə ki, bu mənfi göstəricidir. Nəyə görə? Çünki biz başa düşməliyik ki, kişi ya da ki, qadın olmayaraq, baxmayaraq, işdə biz işə götürənin haqqını verməliyik. Yəni, əgər bizə maaş verilibsə işə görə, biz əlbəttə ki, o vaxtımızı ailə ilə danışmağa daha çox yox, biz öz işimizi görməliyik. Əlbəttə ki, olub belə qüsurlar ki, nəsə bir problem oldu, qafilətdən kimsə zəng elədi, əlbəttə ki, cavablandırmalıyıq. Lakin işdə işlə məşğul olmaq, ailədə ailə ilə məşğul olmaq, əlbəttə ki, daha gözəl bir balans yaratmaq, daha uğurlu bir nəticələr gətirir. Bəli, iş yeri, iş yeridir, yəni sizin o problemləri bütün şirkət eşitməməlidir. Bunu əlbəttə ki, daha taktik, yəni daha etiket qaydalarına uyğun olaraq çıxıb bu məsəl üçün haradasa danışmaq olar. Bir də ki, əgər biz daimi dayıyə zəng eləyiriksə, demək ki, burada hansısa bir şübhə nöqtəsi var. Demək ki, biz rahat deyilik həmin dayıya. Biraz bəlkə vaxt ayırıb daha dayıya ilə söhbət etmək ki, nə etmək lazımdır ki, sən rahat işləyəsən, mən də rahat öz işimdə işləyim. Bu məsələləri aradan qaldırmalı, həm xanım rahat işləyəcək, həm də ki, dayıya da hər dəfə biz narahat eləməyəcəyik hansısa bir suallarla, zənglərlə və s.